Dayı oğlu, vaziyyə nədərdi? Özünüzdən müğayət olan qaracı şəkillər də olaya çıxartdıra sözünü. Olmadı, belə oldu, belə öpdüm səni. Sağ ol, qoş. Şəhid Ağalı Zaur Kamilov. O, 1996-cı il, dekabr ayının 11-i, Lənkəran rayonu, İstisu qəsəbəsində dünyaya göz açmışdı. Ali baş komandanımız qismən səfərbərlik əmri verir. Bunu eşidən Zaur 2020-ci il sentyabr ayının 29-u ailəsi ilə sabunlaşır. Lakin onlardan halallıq almağı da unutmur. Bilirdi ki ya şəhid olacaq, ya da ki bir qəhrəman kimi evinə, babasına dönəcək. O eski geldi. Geldim ona dedim. Yüzümü dozumu öptü. Dedi halal ile yanına. Gedirəm sağlıq olsa ölməsin. Ya qazı gəlirəm ya da ki şahid olurum. Dedim bilənsin demə. Dedim mən ölələrdən artıq öyrək. Muharibədə də zəng gelirdi, zəngləşirdi gündəlik. Axırıncı 5 günü zəng gəlmə 5-ci gün ölüm xəbərini işitdi. Bu da ayın 22-si, 10-cu ayı. Vaxtı çox kəta bolam idi mənim. Çox mənə bağlı idi. Həddindən artıq çox istəyirdi mənim. Həmişə də mənə deyirdi ona, mənim niyə bacım, qardaşım yoxdur, mən təkəm. Mən evdə yox idim, qabağıma gəldi. Sumkamı aldı əlimdən. Dedi ona, mən üçün çağırış gəlir. Gedirəm. Gəldi evə. Talas-talas biraz üçün yemək hazırladım. Mənim bu qapının ağzında üzümdən, gözlərimdən, alnımdan boyun boğazımdan öpdü, qucağına götürdü, fırlatdı, gətdi evin ortasında, mizin yanında qoydu. Sonra ortasına dedi, ota halal elə, mən gedirəm. Anama bir dənə qurban ayağına tutuyorum, onu çok incitmişim. Hamısını da zəng elədi, zəhmət edin, mən halal edin. Ana oğlum, mən fərq edirəm, yine de oğlum olsaydı, yine vətən yolda qurban olaydım, vətən sağ olsun. Bir dənə bir dənə zəng elədi xalalarına, hamısına halallıq istədi. Axırıncı xalasına dedi ki, xala gedirəm, anamla müğayət olasız. Mənim balam babaldır, balama dayasız, onu axtarasız. Üç-dörd gün idi getmişdi, zəng elədi, dedi ona Ağcabədi dayı. Soydu kəndin uşaqları mənlə də, narahat olma, yaxşıdır. Ondan sonra da yenə hər zəm zəng eləyirdi, ona narahat olma, yaxşıdır. İnşallah görüşərik, 2-3 aya görüşərik. 4 gün ondan xəbər çıxmadı, 4 gündən sonra da mənim yeganə balamı şəhid olmayını eşitdim, bala. Allah heç anaya bola dağı göstərməsin, bola
Allah sizi korusun. Benim yegane falan vatan yolunda şehit oldu. Vatan sağ olsun. Benim yegane balam zarı. Bir tane körpəsi mənim amanat qaldı. Ayxan balam. Ayxan balam da zarı balama oxşu. Allah mənim o kadar mühlet versin ki Ayxan balamı yer və yer eləyə bilim. Atası da her zəng eləyəndə mənə tapşırıb onu. Ayxan balamı sənə tapşırıb. Mən də Allahdan mühlet istəyirəm ki mənə can sağlığı versin o balamı. Yeri ve yeri diyebilirim. Bu benim babamla, bana amanatdır. Bu benim yegane babamın yegane babası. Hayattan da bir tane o varlığım var, ondan başka hiçbir şey yokum. Mən ilk növbədə Cavurun valideynlərinə səbr diləyirəm. Allahın rəhmət eləsin. Cavur vətən uğrunda şəhid oldu. Torpaq uğrunda, vətən uğrunda namus. Torpaq üçün namusunuz, qeyrətinizdir. Siz fəxr edin ki, sizin uğrunuz namus uğrunda, torpaq uğrunda, vətən uğrunda şəhid oldu. Düzdür, bu çox ağır sözlə bunu ifadə etmək olur. Şəhidlər haqqında danışmaq həm çətindir, həm də qürurludur. Mən bir sinif müəllimi kimi. Zavur mənim bilir ki, şagirdim olub. İlk sinif müəllimi mən olmuş. Zavur mənim gözümdə həmişə güləriz bir məsum bir körpə kimi canlanır. Həmişə onun sibətində təbəssüm var. Uşaqlığında da belə idi, böyələndə də belə idi. Adamla münasibət quranda elə bir daim onun gözləri gülür. Zavur uşaqlıqdan səmimi, güləriz, ağıllı uşağıdır. Yəni, yoldaşlarından fərqlənən uşağıdır. Yəni, öz yaşına görə yoldaşlarından fərqlənirdi. Həm də ki, anası düz deyir, anasına çox bağlı idi. Yadına gəlir, anası onu hər gün məktəbə gətirərdi. Gedərdi işə. Çətin günləri olub anasının, əziyyət çox çəkmişdi onu. Silib müəllimi həmişə öz şagirlərin elə bir körpə uşaqlı vaxtını yaxşı xatırlı. Çünki 4 il bir valideyn kimi məktəbdə, evdə valideyn, məktəbdə sinif müəllimi ona valideynliyir. Hər bir uşağın müəllimin qəlbində yeri var. Zavur balamızın da Allah onu rəhmət eləsin, Allah onu o dünyasını versin. Şəhidlik zirvəsində qaldı. Hər kəsə qismət oldu bu şəhidlik. Mən fəxr edirəm, zavurla fəxr edirəm. Zavurla mən ki, mən bütün onun qəsəbəsi, bütün rayon, bütün Azərbaycan fəxr edir. O bizim fəxrimizdir, bütün şəhidlərimiz. Bütün şəhidlərimizə mən Allahdan rəhmət edirəm. Allah valideynlərinə səbir versin. Qoy başlarını dik tutsunlar valideynlər. Çünki onların uşaqları vətən uğrunda, torpaq uğrunda şəhidlər. Zavur körpəlikdən mən saxlamışam, bacım gedərdi, işləyərdi, mən saxlamışam. Lap dünyaya gələn günlə çox mehriban uşaq idi, müəllim düz deyir. Körpəlikdə də, böyəldi də, həmişə gözü üzü gülürdü. Çox ürək sağda uşaq idi. Böyələndə də belə idi, məktəb illəri də belə idi. Zavur anasına, hər kəsə, istəyənlərinə, hər kəsə, əzizlərinə mehriban idi. Vətəni də çox sevərdi.
bizə gələrdi, bizdə oturanda həmişə belə deyərdi. Görərdi ki, biz televizorda vətana bağlı baxırıq. Müharibəyə mənim yoldaşım Çernobıl veteranıdır. Belə baxardı. O gələrdi bizə, deyərdi ki, dayı, nədir belə elə baxsan? Deyərdi ki, vətəni çox sevir də mənim yoldaşım prezidenti, vətəni, torpağı, biz bağlı insanları. Deyərdi ki, elə dayı, inşallah bacı oğlu torpağı alacaq. Düzdür, o bilmirdi vətən üçün şəhid olacaq. Amma ki, onun ürəyinə elə gəldi ki, çox qəlbi təmiz uşaq idi. Mən nə deyə bilərəm? Çox istəyirəm Zahri. Tək Zahri yox, müəllimin dediyi kimi. Mübarizləri, Poladları, Zahirləri, çox saymaq olar, Samirləri, hamısını çox istəyirəm. Zahri də çox sevirəm, sevimli uşaq idi. Düzdür, yanğı var qalbımdakı. Cavan gedib, 24 yaşı var, yanğı var. Amma sevinç də var ki, o tək mənim bacımın balası dördü. O vətənin oğlu idi, onlar elin oğlu idi, onun uzanan torpağına qurban. Zaurlarla, övladlarla çox fəxr eləyirəm ki, onlar bizim üzümüzü ağ elədilər. Onlar elə zirvəyə getdi ki, qurban olum onun zirvəsinə. Mən birinci təşəkkür edirəm prezidentimizə, Ali Baş Komandanımıza. Onun bir dənə sözü ilə ki, yumruq kimi hamı birləşdi. Bu, səmimi sözdür, mənim qalbimdən gəlir. Hamı, gör necə qeyrətli oğullarımız var ki, sağ olsun Ali Baş Komandanımız. Allah ulu öndərimiz Heydər Əliyevi rəhmət eləsin, qəbri nurla dolsun. İndi elə ruhu şaddır ki, sağ olsun İlham Əliyev, sağ olsun vətənimin qeyrətli oğulları, vətən sağ olsun. Düzdür, Zahir tək uşağıdır. 5 uşaq da olsaydı, vətənə qurbandır. Vətən sağ olsun. Qeyrətli oğullar sağ olsun. Zahir mənim xalamın bircəcə övladı idi. Xalam onu böyük zəhmətlərlə boya başa çatdırmışdı. Çox keşməkeşli həyat yollarından keçərə əziyyətlə, halal zəhmətlə ona böyüdü, boya başa çatdırmışdı. Zahir ünsiyyəti sevən oğlan idi. Ətrafında, çevrəsində, dost, tanış, kimlə söhbət edərsə, bütün insanların bəyəndiyi, seçdiyi, sevdiyi oğlanlardan biri idi. Orada olduğu vaxtlarda da bir-iki dəfə əlaqə saxlayıb, öz vəziyyəti ilə bağlı anasının bizlərə əmanət etdiyini axırıncı zəngində telefon danışığında bizlərə bildirdi. Oktyabr ayının 22-sində 4 gün idi artıq danışmırdıq. Onun qara xəbəri gəldi. Şəhidlik çox uca, mötəbər bir zirvədir. Hər kəs bu zirvəyə yüksələ bilməz. Mən öz xalamın düzdür, çətin olsa da bir tək övladı idi. Amma bu çox olduqca yüksək bir zirvədir. Nə qədər də təsəlli etsən, təsəlli olunmayacaq bir şeydir. Amma ümid varam ki, şəhidlərimizin qanı yerdə qalmadı, torpaqlarımız alındı. Ən azından onların ruhları şaddır. Mən Arifə xalamın simasında bütün şəhid analarımızın əllərindən öpürəm. Və onlara demək istəyirəm ki, başınızı dik tutun şəhid analar. Məkanı cənnət olsun. Bugün balamın 6 günü də 24 yaşı olur. Ruhu şad olsun. Rəncinə qubaya da, sən gözləvin rəncinə.